Cəlil Məmmədquluzadə bura təşrif buyurmuş. Burada Molla Nəsrəddin jurnalının ilk nömrəsini nəşr etməyə başlamışdır. Onu da qeyd edelim ki, Cəlil Məmmədquluzadə birinci gələndə meydan deyilən yerdə məskunlaşır. O dövrlər həmin ərazidə müminlər çox olduğundan, buna qarşı baskılar çox olduğundan Cəlil Məmmədquluzadə yerini dəyişməyə məcbur olur. Bax, bu gördüyünüz yer, əvvəllər o dövrlər bura Davudovskaya küçə adlanırdı. Müsəlmanların təbirincə desək, bura Şeyx Sənan küçəsi də adlanırdı. Bu evin sahibi olub o dövrlər ovçu, rus bir ovçu olub və deməli o fikirlə gəlib ki, hər halda müsəlmanlar qorxusundan bu həndəvərlərə gələ bilməzdi. Qeyriyyət mətbəsi də burada yerləşib. Qeyriyyət mətbəsində 3 nəfər o vaxtlar işləyib. Deməli, bir maşınçı, Cahangir maşınçı ki, tanınan belə bir şəxs. O, həmin şəxs sonradan Azərbaycana getmiş, ömrünün ötən əsrinin 62-ci illəri də Bakıda vəfat etmişdi. Eləcə də burada 2 nəfər işləmiş və onların köməkliyi ilə Cəlil Məmmədquluzadə jurnalını nəşr etməyə başlamışdır. Onun ilk nömrəsi 1906-cı ildə aprelin 7-sində nəşr olunub. Birinci nömrədə Cəlil Məmmədquluzadənin Dəlləy adlı hekayəsi nəşr olunub, Lağlağı ləqəbindən. Burada bundan başqa bütün şəkilləri Otta Şmerling çəkirdi və ondan başqa da bir rəssam yenə vardı, Rotter adlı bir şəxs. Ən çox şəkillər Şmerlingə məxsusdur. İlk çıxan jurnalda Cəlil Məmmədquluzadə deməli baş mühərrir və müdir kimi yazılıb orada onun adı, imzası. Vaxtilə bu binada fərdi şəxslər yaşayıb. Deməli, bunu Şəmkir icra hakimi o vaxtlar işləmiş Aslan Aslanovun təşəbbüsünlə bu bina alınıb. Eləcə də bu binadan başqa da yenə Nəriman Nərimanovun yaşadığı ev də onun tərəfindən alınmışdı. İndi hər iki bina Azərbaycan dövlətinin mülküdür. İndi bura, yəni belə də ki, yaxınlar işlədiyimə görə təmir olunacaq və tezliklə burada Cəlil Məmmədquluzadənin ev müzeyi açılacaq.